Tovuzda məktəblilər arasında düşən mübahisə bıçaqlanma ilə nəticələndi. Hadisə rayonun Dilman Süleymanov adına Dönük Qırıqlı kənd tam orta məktəbində qeydə alınıb. Məktəbin 10-cu sinif şagirdi 17 yaşlı Rəvan Qarayev, 11-ci sinif şagirdi 17 yaşlı Kamil Həsənli tərəfindən kürək nahiyəsindən bıçaqlanıb. Ağır yaralanan məktəbli əvvəlcə Qazax diaqnostika mərkəzinə, sonra isə Gəncədə xəstəxanalardan birinə aparılıb. Rəvan Qarayev dərhal əməliyyat edilib. Hadisə ilə bağlı Tovuz rayon polis şöbəsində cinayət işi başlanıb. Bizim məktəbin şagirdləridir. Biri 10-cu sinifdə, biri də 11-ci sinifdə olub. Hər iki şagird həmin gün məktəbə gəlməmiş. Məktəblər kənarda hadisə törətmişlər. Bu haqda da polisə məlumat verilib. Mən sağ-salamat şuamı geyindirdim, səhər-səhər məktəbə yola saldım. Gəldilər, mənə xəbər verdilər ki, Rəvanı bıçaqlayıblar, ay bebi, qanın içində götdülər, apardılar. Dərs zamanı, ikinci saatdan çıxardıb, aparıb, dərsdən alladıb, aparıb, çıxardıb. Bədən tərbiyəymiş, bədən tərbiyədən çıxardıb, aparıb.